tədbirin təşkilatçılarına, yəni Müsavat Partiyasına və Azərbaycan Xalq Cəbhəsi Partiyasına həm tədbir təşkil edildiklərinə görə təşəkkür edirik. Və mən də öz adımdan təşəkkür edirəm. Hesab edirəm ki, buradan ciddi nəticə çıxarmaq üçün kifayət qədər təkid vardır. Yəni Azərbaycanda fəaliyyət edən əsas siyasi partiyaların nümayəndələri burada iştirak edir. Müsavat Partiyası, Azərbaycan Xalq Cəbhəsi Partiyası, Klasik Xalq Cəbhəsi Partiyası, Azərbaycan Milli İstiqlal Partiyası nümayəndələri iştirak edir. Digər partiyalarında mən burada Rüşad bəy, Qiyas bəy, Vakıf bəy, Bədrəddin bəy və digər yəni siyasi partiya nümayəndələri iştirak edir. Yəqin ki, təşkilatçılara bir sıra partiyaların sədrləri, rəhbərliyi də müraciət edibdir. Məsələn, dün Hacıbov müəllim mənə zəng elədi ki, o da buradakı iştirak eləmək istəyir, amma şəxsi problemlərlə bağlı olan evlərini sökülə bilirsiniz. Bakının mərkəzində xeyli vətəndaşın onunla bağlı gələ bilmir. Məsələn, bu barədə mətbuatda işləyən bir sıra şəxslər müxtəlif şəxslərə zəng ediblər. Sərdar Həmidov burada idi. Dünən çox hörmətli bizim professorlarımız, yəni bu gün siyasi bir avansı təşkilə iştirak eləməyən ziyalılarımızın nümayəndələri mənim tayında gəlməli və digərlərinə, yəni ki, sizlərə də zəng edildi. Yəni, faktik olaraq mən hesab edirəm ki, burada ciddi qərarlar qəbul edilmək və bu tədbirdən nəticə ilə çıxmaq üçün bir legitimlik var. Yəni, bu sadəcə bura toplaşan insanların yox, nəzərə alaraq ki, burada yüz minlərlə bu ötən seçkilər bir ay əvvəl səs almış şəxslərin arxasında